Salam əziz izləyicilərimiz, bir daha xoş gördük. Hər vaxtınız xeyrə olsun. Bizim özəl verilişimiz ya özəl müsahibəmiz mütəxəssislərlə, siyasi təhlilçilərlə və partiya mənsublarından və müstəqil faallarımızla davam edir. Bölgədə olan siyasi bohranlar, tənişlər və olayları bircə qonaqlarımızla sizlərə danışırıq. Bugünkü verilişimizin qonağı Sayın Aslan bəy İsabəyli, Kanadadan siyasi təhlilçidir. Aslan bəy, xoş gördük, sizi buradan salamlayırıq. Çox sağ olun, yıllar bəy, minnətdaram sizə. Var olasınız ki, bizim dəvətimizi qəbul edibsiniz. Bilirsiniz ki, Aslan bəy, bu gedişat ən azı bir ayın içərisində İranla Azərbaycan arasında biraz tənişlər olubdur. Və bildiyiniz kimi İran bir il savaş bitsə də özünə qəbul edə bilməyib ki, Azərbaycan haqlı mücadiləsində işğal olunmuş torpaqlarını azad edib və indi yeni məlumatlar gəlir ki, İran işğal zamanında orada nələr edibdi. Siz bu prosesi necə dəyərləndirirsiniz? Buyurun. Çox sağ olun, mənim bu verilişə dəvət etmişsiniz. Dəvət üçün sizə minnətdaram. Fürsətdən istifadə edib bütün dünyada yaşayan Azərbaycanlıları, Kuzey və Güneydə olan Azərbaycanlıları və İran adlanan ölkədə yaşayan bütün türkləri salamlayıram. Hoş gördük hər birinizi. Əlbəttə ki, bu verilişə gəlmək mənim üçün çox xoşdur. Ona görə ki, Azərbaycanımızın uğuru haqqında danışır. Bundan öncə Azərbaycan haqqında danışanda təbii ki, ürək yarasıyla, müəyyən dərdlərlə, müəyyən kədərlərlə biz məsələyə yanaşırdıq. Çünki təəssüflər olsun ki, ətrafımızda bizim payımıza düşən pis qonşular olubdu. Və onların səyi nəticəsində hər zaman Azərbaycan Türk millətinin, ümumiyyətlə türklərin sevgisindən, məhəbbətindən, insanlığından su istifadə edərək bizlərə qarşı təxribat yönlü hərəkətlərini davam ediblər və tarixi ərazilərimizi belə işğal etməyə cəhd göstəriblər və çalışıblar. Bilirsiniz ki, bir il keçir Azərbaycan dövlətinin cəsarətli adlığa addım və Azərbaycan dövlətinin, Azərbaycan dövlət başçısının cənab İlham Əliyevin qətiyyətli addımı Qarabağın azadlığı ilə bağlı. Bu, bütün dünyada yaşayan türkləri çox sevindirdi. Bu səsi biz nəinki Güney Azərbaycandan eşidirik, biz bu səsi Asiyadan eşidirik, bu səsi Avropadan eşidirik, bu səsi bütün dünyada yaşayan türklərdən eşidirik ki, hər kəs bir səslə bu sözü deyir. Nəhayət ki, bizim alnımıza düşmənin vurduğu o ləkəni silib ata bildik. Bu, təbii ki, çox müsbətdir, bu müsbət qiymətləndirilməlidir. Əlbəttə ki, müəyyən problemlər qalır. Azərbaycan dövləti hərbi səhnədə uğurlar əldə etdi, siyasi səhnədə isə mən inanıram və biz inanırıq ki, bu uğurları əldə edib torpaqlarımızın qalan hissəsini də özünə qaytaracaq. İnşallah. Amma təəssüf ki, yenə qonşular təcavüzkarlıq siyasətindən, işğalçılıq siyasətindən əl çəkmirlər. Mən sizin verdiyiniz sualı İcazə verirsəniz, bir az 1991-ci ilə getmək istəyirəm. Bildiniz kimi, 91-ci ildə Sovetlər Birliyinin dağılma ərəfəsində İranın keçmiş xaricişlər naziri vilayəti Moskvaya səfər etdi və Azərbaycanın istiqlaliyyətinin bağlı və bu məsələ ilə bağlı ümumiyyətlə bu prosesləri dilə gətirdi. Ondan əvvəl də bilirsiniz ki, Xumeyni Qarbaşova məktub yazmışdı və əsas narahatçılığı Sovetlər Birliyinin dağılmaması, çünki Xumeyni o vaxt Qarbaşova hər hansı bir İslamı qəbul etmək məktubu yox, Qarbaşovdan xahiş edildi. Onun Qarbaşovun ayağına düşmüşdü ki, yalvarırdı ki, siz Sovetlər Birliyini qoruyub saxlayın, əks halda bizim din adından su istifadə etdiyimiz çirkin siyasətimiz məntəqədə yürüməyəcək. 1991-ci
Son birinci ilden itibaren rejim tersler olsun ki siyasi strategiyasını Rusya Ermənistan dostluğunda gördü ve onlar düşündüler ki eğer bu devletler müstəqil olarsa da bu strategiyadan çıxış edərək Azərbaycan devletine karşı təziklərini devam etdirsinler ve Ermənistan Rusiyanın o zaman bir çox belə deyək, Sovetlər Birliği'ne yeni çıkmış şavnist Ruslar var idi. Onların vasitesiyle, hatta Avropada Ermeni lobbisine ait olan insanların vasitesiyle Azerbaycan'ın bir neçe yere, Kuzey Azerbaycan'ın bir neçe yere parçalanması nezarda tutulmuştu. Nezarda tutulmuştu ki, Astara tərəfdən Fars rejimi torpaqları ele keçirsin, Qarabağ tərəfdə Gəncəyə qədər ermeniler və qalanı da Ruslara vermək niyyətindeydiler. Ama şükürler olsun ki, devlet adamlarımız, Azerbaycan milletseverlerimiz buna sinə geldiler, buna mail olabilmediler. Ama bu proseslere bakmayarak yine bizim qonşu devlet ve Güney Azerbaycan'da İran adlanan ülkede 40 milyonun çok bir Türk milletinin yaşadığını nezere almadan yine de öz terörçü stratejilerini devam ettirerek Ermenilere kömürlük ettiler ki Qarabağ işgal edilsin. Tabii bu çok... Aslan Bey, burada sizden bir sual soruşmak istedim. Elə tarixi bəhsləri, yəni müasir bəhsləri etdiyinizdə çoxları deyir ki, İran orada Azərbaycana, Ermənistana nə kömək edib? Bunu detaylı deyə bilərsiniz ki, nə zəminədə Ermənistana kömək edib deyib? Həmin müddətdən etibarən Ermənistan iki strategiyada addım atmağa başladı. Bir, Azərbaycana, İrana bağlı olan casusları ixrac etdi. Ermənistana isə həm iqtisadi, həm hərbi yardımlar etdi, həm də siyasi yardımlar. Bilirsiniz ki, bu günləri şahmetçiler bəzən də sinələrinə döyürlər ki, güya Bağırı adında kimsə ya müəyyən İslahın adamları Azərbaycana gəldi, Azərbaycan uğrunda döyüşməyə. Düzdür, o zaman Azərbaycan rəhbərliyi düşündü ki, ən azı tarixi nöqteyi nəzərdən İranla əlaqələrini genişləndirsinlər. Amma təəssüflər olsun, onlar Bakıya gələndən sonra bəlli oldu ki, onlar cəbhədə gedən proseslərlə bağlı informasiyaları alıb Tehrana ötürülmüşlər və Tehran da o informasiyaları ermənilərə ötürülmüşlər. Yəni, ermənilərə həm hərbi dəstək verirdi, həm iqtisadi dəstək verirdi ki, ermənilər güclənsin və Azərbaycan torpaqlarını işgal etsin. Necə ki, Azərbaycanın keçmiş rəhbərlərinin hətta Tehran'a səfərin ərəfəsində ki, güya danışıqlar aparlara bu proseslərin diyandırılmasında Fars Molla rejimi köməklik etmək istəyir və həmin gün Şuşa işgal edildi. Azərbaycan vətəndaşları, Kuzey Azərbaycan vətəndaşları aylarla gözlədi ki, o taydan kömək gələcək, rejim onlara köməkli gidəcək. 100 min insandan çox şaxta vurdu, uşaqları şaxta vurdu, qadınları şaxta vurdu, sərhəddə öldülər. Və bu tipli cinayətlərlə məşğul oldular. Silah, sursat verdi, hərbi dəstək verdi. O cümlədən Qarabağ işgal ediləndən sonra Azərbaycanda farsçılıq din adı altında farsçılıq və sasanlıçiliyi təbliğ etməyə başladı. Azərbaycanda daxili sabitliyi pozmaq üçün, devlət çevrilişi etmək üçün Ermənistanla isə iqtisadi əlaqələrini genişləndirdi. Bizim işgal olunmuş ərazilərimizdən, təsəvvür edin, işgal olunmuş ərazilərin evlərini sökərək onun daşını, onun qapısını, pəncərəsini, taxtasını, dəmirini sıpaqla, din adından danışan İslam mühafizə qoşunları dəstəsinin vasitəsilə onu İsfahana apardılar, orada emal etdilər, ondan pul qazandılar və oradan Fars bölgəsindən narkotik ticarətinlə məşğul oldular. Gərək ki, bu günləri bütün dünya ayağa qalsın. Bilirsiniz nə mənada?
Erməni separatçıları və Fars separatçıları tək Azərbaycan millətini terror etməyibdir. Onlar bu 30 il ərzində işğal olunmuş ərazilərdən apardıqları bu narkotiklə bütün dünyada gəncləri zəhərləmək istəyiblər, zəhərləyiblər və dünya gəncliyinə bir terror aktı törədiblər bunlar. Gərək ki, Avropa devlətləri, Amerika, müasir devlətlər bu məsələlərə biganə qalmasın. Əlbəttə ki, gözlənilirdi. Biz bilirdik ki, Azərbaycan dövlət başçısının əlində istənilən qədər faktlar vardı. O faktları istənilən vaxt açıqlaya bilər. Amma Fars rejiminin nümayəndələri məsələlərə doğru yanaşmadılar. Onlar hər zaman çalışdılar Azərbaycan dövlətini kiçik görsünlər. Necə ki, Güney Azərbaycanda Türk millətinə müəyyən təhqirlə yanaşırlar, o siyasi strategiyayla yanaşırlar. Amma onlar yaddan çıxartdılar ki, Azərbaycan Türk milləti Şirin özüdür. Şirin quyruğu Farslardır. Onlar quyruqla Şirin özünün mahiyyətini fərqinə varmadılar. Və onlar düşündülər ki, Azərbaycan quyruqla oynaya bilməz. Necə ki, Azərbaycanın millət vəkilinin biri dedi. Dedi, əgər Farsların quyruğu varsa, biz o quyruğu kəsib atarıq. Necə ki, bu addım atıldı. Bilirsiniz ki, ümumiyyətlə Azərbaycanda molla rejimi nəyə görə bu, belə deyək, bu təhqiramız ifadələrini davam etdirir. Çünki bu müddət ərzində Azərbaycan daxilində Fars rejiminin kəşfiyyatı vasitəsilə din adı altında bir çox Azərbaycanlıları ələ alıblar və onları belə deyək, dinçilik adı altında casus kimi yetiştirdiler. Çok... İstəyirəm bu sualı sizden edəm ve izleyicilerimiz de buna aydınlaşsın bu mövzu için de. Neçə illərdir ki Azərbaycan devleti yaralanan beri Xameneyinin orada, ya Xumeyninin orada nümayəndə, Xameneyinin orada nümayəndəsi varmış, Ocaq Nejat adında. İşler niye bu mərhələyə çatır ki məcbur qalır ki onu oradan, onun o dəmdəsyanı bağlayıb koltuğuna verip gönderirler öz sahibinin yanına. Bunu necə değerlendirirsiniz? Yani dini adıyla orada başka bir işlere meşgul idiler. Ya ayrı bir terörçü gruplar yaradırdılar. Ya dinin altında ayrı bir faaliyetlere meşgul idiler ki bu işlere sebep oldu ki onu bağlayalar. Elbette ki siz meseleye çok doğru yanaşırsınız. Ümumiyyətlə, Molla rejiminin ve Farsların olduğu her bir yerde faciye iyi gelir. Ve onlar masirlik yok, terör təxribatla güvenirler ve terör təxribata daha çok üstüne verir. Bilirsiniz ki, hətta Xumeyni Qarbaçova mektup yazma ərəfəsində onlar bu təhlükənin mahiyyətini başa düşürdülər. Ona görə Azərbaycanın Nardavan şəhərində 1988-ci ildə ilk Hizbullahın bünövrəsini yaratmışdılar və Nardavanda olan İslamçıların dini inancından sui-istifadə edərək güya bu məmləkət, o məmləkətdə yaşayan insanlar öz böyük qardaşlarına qovuşmaq istəyir şüarını dile getirdiler. Azerbaycan'da tabii ki böhran var idi, müxtəlif devletler değişirdi ve Azerbaycan'da 1993 yılından sonraki sabitlik yarandı. Həmin müddətdə Azerbaycan Prezidenti Ulu Önder Heydər Əliyev cənabları çalıştı bunlara imkan versin, qonşuluq münasibətlərini devam ettirsin. Ama bunlar Azerbaycan'da İslam Partiyası qurdular. Çalışdılar Azərbaycanda parlamentə yerisinlər və məsələni elə bir istiqamətə yönləndirdilər ki, Azərbaycan hökumətində onların strategiyası bundan ibarət idi ki, din adı altında radikal insanları Azərbaycan dövlət strukturlarına yerləşdirsinlər. Buna nail olmadılar. İslam Partiyası bağlandı, onun üzvləri həbs edildi və İrana xəbərdarlıq verildi. Həmin insanların vasitəsilə Azərbaycanda kəşfiyyatla məşğul idilər. Azərbaycan devlətinin münasibət qurduğu devlətlər haqqında informasiyalar toplayırdılar, təxribat gözlü işlər görürdülər.
ve onu Tehran'a ötürürdüler. Ve bu proseslerin gidişatında Azerbaycan devleti teklif etti ki, Təbriz'de Azerbaycan konsulluğunun açılmasına icazə verilərsə, iki devlet arasında mədəniyyət mərkəzlərinin açılması məsələsi gündəmə gəldi. Polad Bülbüloğlu o zaman mədəniyyət naziri idi. Tehrana getdi, müqavilə bağladılar və qərar oldu ki, Tehranda ya Təbrizdə Azərbaycan mədəniyyət mərkəzi açılsın, Bakı şəhərində isə İran mədəniyyət mərkəzi açılsın. Azərbaycan mədəniyyət mərkəzinin açılmasına nəinki imkan vermədilər, qulaq ardına vurdular, amma Azərbaycanda mədəniyyət mərkəzi adı altında İran keşfiyatçısı o zaman təbii ki, müxtəlif adlar altında Azərbaycana gəlib gedirdi. Təəssüflər olsun, atası, anası türk olan, amma Farsa satılmış yaltaq bir casusu, ocağımız adı, mən ona ocaq erməni nicat deyirəm. Erməni nicatı Azərbaycana göndərdilər və bir müddətdən sonra bəlli oldu ki, bunlar bunu dini rəhbərliyik, mədəniyyət mərkəzinin başçısı yox, dini rəhbərin bölgədəki 26-cı nümayəndəsi kimi sayırlar. Və Azərbaycan devləti dəfələrlə etiraz etdi. Bilirsiniz ki, o vaxt 4000-dən çox Azərbaycan tələbəsini, danışçısını, gənclərini qeyri-qanuni yolla Ərdəbilə, Qum şəhərinə və Qəzvinə apardı. Nəyə görə qeyri-qanuni deyirəm? Bu çox vacibdir. Çünki təlimlərdə bir çox insanlar öldü. Azərbaycan devləti vətəndaşları tələb edə bilmədi. Niyə? Ona görə ki, onlar qeyri-qanunsuz getmişdilər və Azərbaycan devlətlərində bir sənəd yox idi ki, mənim vətəndaşlarım gedibdi İranda bu təlimlərdə ölüb. Nəhayət, bir çox faktlar üzə çıxdı və biz Qum şəhərindən, Ərdəbildən, Qəzvindən, o təlim mərkəzlərindən videoları əldə etdiyi Azərbaycan medialarında bunu işıqlandırdı. Və Azərbaycanın o vaxtı təhlükəsiz naziri hətta məsələlərə münasibət bildirdi. Təhlükəsiz nazirinin mabini Bakı şəhər icra hakimiyyətindən bir yerdə bütün icra hakimlərini yığdılar, bir toplantı keçirdilər və başlıq da bundan ibarət ki, İran Azərbaycanda devlət çevriliş etmək istəyir. Bu təbii ki, ciddi mesaj idi. Amma bütün bunlara baxmayaraq yenə də Azərbaycan devləti həm Qarabağ problemi var idi, həm iqtisadi çətinliklər var idi, həm Güney Azərbaycan məsələsi var idi, həm Rusiya ilə münasibətlər müəyyənləşdirilməli idi. Erməni lobbisi Avropa, Amerika ilə Azərbaycanın münasibətlərinə xələl gətirirdi. Ona görə də müəyyən dərəcədə çalışdı ki, İran belə deyək, dediklərinə inansın, amma ehtiyatını əldən vermədi. Və mən buradan təşəkkür edirəm bütün Güney Azərbaycanlılara. Onlar Kuzey Azərbaycanın, bütün Azərbaycanın varisi hesab edərək əllərindən gələni əsirgəmədilər. Hətta rejimin, mən buradan birinci dəfədir bunu deyirəm, hətta rejimin içərisində müəyyən strateji yerlərdə fəaliyyət göstərən Azərbaycanlılar belə, Azərbaycan devlətini xəbərdar etdi ki, bunlar bu təcavüzkarlıq siyasətindən məşğuldurlar. Yenə bu Molla rejiminə böyük bir siyasi mesaj idi ki, sən nə qədər bu təxribatla məşğul olursansa ol, İran adlanan ölkədə yaşayan türklər buna icazə verməyəcək, hətta Azərbaycan sussa belə. Bu müddət ərzində təbii ki, bunlar bu təxribat yönlü fəaliyyətlərini davam etdirdilər. İndi ocağımız Azərbaycandan qaçdı. Bu o demək deyil ki, İran, Azərbaycan, Qudu Azərbaycanda İran keşfiyatı tam neytrallaşıbdır. Çox güman ki, ocağınıza da əvəz edən müəyyən insanlar var və çox güman ki, Azərbaycan devlətinin müəyyən orqanlarda bu insanları tanıyır. Azərbaycan devləti istədiyi vaxt bu insanları həbs edə bilər. Və mən buradan üst tutub demək istəyirəm, əgər sizlər Azərbaycanlarsınızsa, öz xoşunuzla ölkədən çıxın gedin. Yox, əgər sizlər Farslarsınızsa, mütləq siz türməni boylayacaqsınız, mütləq siz cavab verəcəksiniz. Və İran düşünür ki, Azərbaycanda ələ aldığı insanların vasitəsilə ölkədə daxil sabitliyi pozsun. Mənim son vaxtlarda Tehranın aldığım bir məlumat var, təbii ki, çox narahat edici bir məlumatdır. Əvvəllər Azərbaycanda Allah-u Ekber şuarı adı altında İslamçıları meydana çıxardırlar. Amma bu günləri təəssüflər olsun Azərbaycanda bəzi, ifadə işlədirən bəzi, müxalif partiyaların içərisinə İrana bağlı olan İslamçıları yerləşdiriblər və ölkə daxilində Azərbaycan rəhbərinin
şücaətini kölgə altına almaq istəyirlər. Qarabağın azadlığı ilə bağlı təhrik göstərmək istəyirlər və istəyirlər Azərbaycan ictimaiyyətini devlet rəhbərliyi üzərinə qaldırsınlar. Və onlar məsələnin mahiyyətini bilmədən o partiyaların üzvü olan insanları küçələrə dəvət edirlər. Bilirsiniz ki, erməni lobbisi xaricdə hər hansı bir belə deyək informasiyaları əldə edir. O informasiyalar əgər 5% isə 95%-ını da üstünə qoyurlar, bəzəyirlər. Məqsədləri budur ki, Azərbaycan prezidentinə təsir etsinlər, təzyiq etsinlər danışıqlarda Azərbaycan prezidenti məsələn proseslərə tabi olsun və proseslərə qəti şəkildə münasibət bildirməsin. Amma Azərbaycan devlətinin, devlət başçısı öz millətini, öz əşkərini və 50 milyondan çox Azərbaycan Türk millətinin varlığını arxasına alaraq, onların gücünə dayanaraq və onların tələbini nəzərə alaraq öz iradəsini ortaya qoyubdur və bu iradənin arxasında Molla rejimi də bilsin ki, Güney Azərbaycanlılar çəkinmədən bu iradənin arxasında dayanıbdır və o bilsin ki, ən böyük şillə onun özünü gözləyir. Aslan bəy, mən burada bir sual soruşum ki, mən mətbuatda belə oxuyurdum ki, İran ondan əlavə işğal olunmuş torpaqlarda bilə-bilə ki və özü də Beynəlxalq verdiyi 4 dənə qətnamədə ki, Ermənistanı orada işğalçı tanıyıbdır. İşğal olunmuş torpaqlarda başqa bir devlet edə bilməz bir işləri görə. Hətta işğal edən devlet onu dəvət etsə də. Amma görünən budur ki, İran orada əkinçiliyə məşğul imiş, ya başqa iqtisadi fəaliyyətlərə məşğul imiş. İndi də mən oxuduğum medialardan deyirəm, 250-yə yaxın kişavərzi, əkinçili ədəvatından, traktordan, kombayndan, buna bənzər əşyalardan orada vardır, Azərbaycan devletinin əlindədir. Və İran bunu istəyir, Azərbaycan devlet də buna deyir ki, bir rəsmi olaraq naməyə şifahı ola bilməz. Diplomatik halətdə bunu həll edəm. Bunun üçün necə düşünürsünüz? İşğal olunmuş bir torpaqda bir sazmanlar təliqinəndə məhkum olunubdur ki, bu torpaqlar Azərbaycan devlətinin də Ermənistan əlində işğalçıdır, amma İran devləti orada və hər bunu belə tutaq ki, qeyri-qanuni yox, bu salim bir iqtisadi fəaliyyət etməsi düz bir işdir ya yox? Əlbəttə ki, bu tamamilə beynəlxalq qanunlarına zidd. Amma maraqlı burasındadır ki, bu devletin, yəni İran adlanan devletin qanunları beynəlxalq qanunlara cavab verir ya yox. O, ümumiyyətlə terrorçuluq təfəkkürü ilə bir strategiyasını qurub. Onların düşüncəsi din adından su istifadə edərək sasaniçilik prinsipini, imperatorluğunu, işgalçılığını bölgede hayata geçirmek istiyorlar. Sizin dediğiniz həmin kənd təsərrüfatlarından bilirsiniz onlar aslında ne işle məşğul idi. Bunun Azərbaycan devletinin kifayət qədər faktı var ve lazım gelse de bunları rəsmi gəldiyi şekilde Tehran'ın karşısına koyacak. Onlar narkotikin əkilməsi, tiryakin əkilməsi işiyle məşğul idiler. Ve müəyyən xaçkaçların elde edilmesi istiqamətinde Afganistan'daki proseslerini Qarabağda genişlendirdiler. Kürt terrorçularının gelip orada faaliyet göstermesine şərait yaradırdılar. Ve qeyri qanuni Azerbaycan ərazisinden müəyyən məhsullar elde edirdiler. Azerbaycanın quzullarını, təbii servetlerini ermənilərlə bir yerde həmin kent təsərrüfatlarının vasitəsilə çıxardaraq İsfahana aparıb, emal edib ondan pul kazanırdılar. Bunlar bu kadar məsələlərə beynəlxalq qanundan kənarda yanaşan bir insanlardılar. Yəni, qanunun ümumiyyətlə bugünkü bəşəriyyətin heyvandan ayıran ən yaxşı bu ifadəni desək, heyvandan ayıran insanı, insanın bir nəyisəni dərk etməsi və beynəlxalq qanunlara tabi olmasıdır. Ona görə də Birləşmiş Millətlər Təşkilatı qurulubdur. Amma bu devlət İfadəmə görə üz istəyirəm, heyvan sərt bir devlətdir. Bu, qandan başqa, terrordan, təxribatdan, müəyyən belə deyək, nəşədən başqa bir şey görmürlər. Bunlar Azərbaycanın özündə də hətta dinə bağlı olan gəncləri narkotika aludə ediblər.
özlərindən aludə ediblər. Mənim məlumatım var ki, onlar ocağımızadın vasitəsilə hər ay kiriyyəklə və yaxud müəyyən nəşələrlə təmin olunurlar pulsuz və onlar asılı olsun deyə bu İran keşfiyyatının casuslarının dediklərinə qulaq asınlar deyə. Ona görə onlar onun fərqinə varmırlar və bu çox sevindirici haldır ki, Türkiyə-Azərbaycan qardaşlıq münasibəti səy nəticəsində İranın, daha doğrusu Farsların İran adından su istifadə edərək ermənilərlə dostluq münasibətinin təxribat yönlü hərəkətləri ilə bağlı bütün faktlar ələ keçirilmişdir. Aslan, belə bağışlayın, buradan bir sual soruşmaq istəyirəm ki, Azərbaycan Türkiyə ilə və Pakistanla bir qardaşlıq dostluğu var və ilgiləri vardır. Bunun İrana niyə narazılıq gətirir? İranın bir nə mənafiyinə ziddir ki, bu qədər belə propaganda yaradır və düşmançılıq edir? Çox sağ olun, minnətdaram suala görə. İranın Xarici İşlər Nazirliyi nəyə görə deyir ki, o sualdan əvvəl mən buna toxudum, nəyə görə deyir ki, gəlin prosesləri dan pərdə arxasında həll edəyin. Çünki bilir ki, Azərbaycan dövlətinin əlində kifayət qədər faktlar vardır. Bilirsiniz, əgər doğrudan Farslar doğru strategiya qursaydılar, Azərbaycan, Türkiyə, İran iqtisadi birliyi bütün milli məmləkətdə yaşayan insanların rifahını gətirib çıxardacaqdır. Və Pakistan məsələlərin mahiyyətini başa düşdü, gördü ki, onun qonşusu təxribatçıdır. Farslar din adından sui-istifadə edərək safərçilik prinsipini həyata keçirmək istəyir, Türkiyə ilə qardaşlıq münasibətini qurdu, Azərbaycanın qardaşlıq münasibətini qurdu. Bütün dünya devletlerinin her bir devletle dostluk münasibəti, belə deyək, dostluk münasibəti qurmaq imkanı vardı və ona heç bir devletdə müdafiə edə bilməz. Nə də ki, Tehran rejimi, terrorçu Əsədi Tehrana gətirir. Nədən ona Türkiyə, Pakistan ya başqa devletler etiraz etmir? Amma Pakistan kimi sivili bir devletle, Türkiyə kimi sivili bir devletle Azərbaycanın dostluq münasibətindən bunlar qorxurlar. Niyə qorxurlar? Çünki onların çirkin niyyətləri var. Onlar düşünürdülər ki, Türkiyə devlətini boykot edəcəklər, Azərbaycan devlətini dini təzyiqlərlə hakimiyyəti çökürüb, öz insanlarına hakimiyyətə getirəcəklər, Qarabağı ermənilərə verib, Qarabağla əlaqələrini quracaqlar və Avropaya çıxışlarını təyin edəcəklər, Çindən gələn bütün kommunikasiya sistemini özləri nəzarət edəcək. Amma bütün bunların hamısı suya düşdü. Azərbaycan prezidenti demişkən, cəhənnəmə getdi. Və bunlar nəinki ona nail ola bilmədilər, bunlar indi bu günləri bilirlər ki, qurduqları təxribat yönlü hərəkət artıq təhlükədədir. İran adlanan ölkədə bütün millətlər bundan narazıdır, bunu biz bilirik. Güney Azərbaycanların haqlı səsini artıq bütün dünya eşitməkdədir, bunu biz bilirik. Türkiyə-Azərbaycan qardaşdır, bunu biz bilirik. Və təbii ki, Türkiyə devləti, Azərbaycan devləti başqa Türk devlətləri ilə də dostluq münasibətini qurmalıdır. Bu günləri Farsların qarnını ağrıdan, canını ağrıdan Türk devlətlərinin Avropa modelində bir birliyinin qurulmasına O istəyirdi ki, farsçılıq bütün bölgəyə nəzarət etsin. Amma yenə də Azərbaycan və Türkiyə devləti Qazaxıstanla, Özbekistanla, Türkmenistanla, bu Türk devletleri ilə bu əlaqələrin qurulmasında və ta Çinə qədər gedib çatan bu iqtisadi xətti İranı buradan kənarda qoymaq istəmirdilər. Hələ torpaqlarımız işğal altında olan vaxtda Azərbaycan və Türkiyə prezidentləri altılıq təfəkkür, altılıq dostluq, iqtisadi dostluq platformasını gündəmə gətirirdilər ki, torpaqlar qaytarılsın, ermənilər, İran bir yerdə biz iqtisadi platformanı quraq. Təbii ki, indi bunlar çox ciddi narahatdır ki, bu dalanın adını qoymaq lazımdır. Bu dalanın adı Turan dalanıdır. Bu bəllidir. Bu Turan dalanının yaranması Türk devlətlərinin bir araya gəlməsinə gətirib çıxardır. Təbii ki, Rusiyada keçmiş Sovetlər Birliyinin gücündən su istifadə edərək dünya devlətlərinə göstərdiyi buynuzu dünya devlətləri görür və İstəmir ki, Rusiya yenidən ayağa qalxsın, istəyir ki, o buynuzu kəssin. Ona görə də Rusiya məcburdur
Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Türkmenistan'ın əlaqələrini genişləndirsin. Əks halda Rusya iqtisadi cəhətdən çökəcək və Rusya bilir ki, çox ciddi parçalanma içərisindədir və Rusya ərazisi parçalanacaq. Rusya öz ərazisini qoruyub saxlamaq üçün məcburdur Qarabağ məsələsində Azərbaycan dövlətinin yanında olsun. Buna Molla rejimi çox narahatdır, amma buna ağıl lazımdır, buna təfəkkür lazımdır. Molla rejiminin millətlər ehtibar etdi ona, onlar hakimiyyəti ələ keçirdilər, ya keçmiş pəhləviyyə millətlər ehtibar etdi, hakimiyyəti ələ keçirdilər, nə işlə məşğul oldular? Millətlərin birinci milli kimliyini danmaq. Amma Türkiyə heç bir millətin kimliyini danmır. Azərbaycan devləti heç bir devlətin kimliyini danmır. Ancaq iqtisadi plan üzərində düşünürlər. Bilirsiniz, təbii ki, Tehran rejimi bunu bilir. Azərbaycan Türkiyənin əsas Güney Azərbaycanda iqtisadi yatırım qoymaqda məqsədi vardır. Və Türkiyə prezidenti Cənab-ı Sezer'in də Təbrizə səfəri, Abdullah Gül'ün də Təbrizə səfəri bu məqsədi daşıyırdı. Türkiyə prezidenti Cənab-ı Tayyip Erdoğan'ı yenə Təbrizə səfər məsələsində bu məsələlər danışılmışdı. Yenə Tehran bu oyunu pozdu. Azərbaycan Türkiyə devletinin pərdə arxasında ümumi təklifi bundan ibarətdir. Gəlin Turan Birliyində Türk Devletlerin Birliyinin iqtisadi platformasına qoşulur. Necə ki artıq Rusya qoşuldu, Gürcistan qoşuldu, Ermənistan da məcburdu qoşulsun. Əks halda Ermənistanın bütün vətəndaşları ölkəni tərk edir. Bu günləri ermənilər deyir ki 2 milyon, amma ümumiyyətlə orada əgər say ilə bağlı müəyyən bir tədbir keçirilsə, çox güman ki 2 milyona çıxmayacaq. Çünki insanlar iqtisadi cəhətdən beziblər, ölkəni tərk edib gedirlər. Və dünən bir erməni politoloqu dedi ki, artıq bu proses bu formada inkişaf etsə, ermənilər bu iqtisadi layihəyə qoşulmasa, Xan kəndində olan ermənilər, Xan kəndində və Qarabağın o müəyyən bir hissə ki var, danışıqlar gedir. Oranda tərk edəcəklər və ora gəlmiş söz məramlı adı altında Rus qoşunları artıq görəcəklər ki, burada heç kimi qorumurlar, heç kəs qalmayıb burada. Və bunu bir narahatçılıq kimi ortaya qoyuldu. Və təbii ki, Molla rejimində əsas məqsədi nə idi? Ermənilərə təzyiq göstərərək o bölgənin əldə saxlanılması. Və çünki o bölgə Türk Turan Birliyinin şah damarıdır. Ona görə Molla rejimi deyir ki, hətta, bunlar belə bir ifadə işlədirlər, hətta Ermənistan bu layihəyə qoşulmaq istəsə və Zəngəzurda bu Turan yolunun açılmasında, qalanın açılmasına Ermənistan icazə versə, biz Ermənistan hakimiyyətini hücub edib, onların hakimiyyəti çökütməliyik, bu məntəqəni ələ almalıyıq. Niyə? Çünki bunların, yenə deyirəm, strategiyası, bəşəriyyət strategiyası yoxdur, insansevərlik yoxdur. Ancaq bir şey düşünürlər. Ya bu məntəqədə Fars yaşamalıdır, ya bu məntəqədə Türk yaşamalıdır. Təbiidir bu məntəqədə Türk yaşamalıdır. Təbii ki, Farslar bu istiqamətdə özlərini tarixin zibil qabına doğru göndərirlər. Əgər doğrudan Farslarla buradan müraciət edərək o insanlar ki, özlərini ağırlı Fars hesab edir, onlara demək istəyirəm. Siz gələcəkdə tarixin arxivinə gömülməmək üçün bu devlətə ehtirazınızı mütləq ucaqmalısınız və Güney Azərbaycan Milli Azad Tərəkatının yanında olmalısınız. Əks halda Türk millətləri yenidən İran adlanan devləti ələ keçirmə prosesini aparır və biz inanırıq ki, yenə babalarımızın o bölgədə ədalətli hökmdarlığını gəlib bizim gənclərimizin əlinə düşəcək. Aslan bəy, maraqlı sözlərə işarə etdiniz. Bir dənə sual budur ki, əziz izləyicilərimiz də hər zaman bizə yazırlar ki, bu siyasətçilərimizdən və ya iqtisadi bilənlər və hüquqçulardan da bunu soruşun ki, Ermənistan 30 il işğalında nə əldə etdi? Güclü bir dövlətə çevrildi, iqtisadi gücləndi, ya beynəlmiləl səviyyədə güclü bir dövlət oldu. Nə etdi bu 30 il? Sonraki qeyd etdi əvvəl vəziyyətinə. Və İranın bu səviyyədə buna yardımında nə rolu var idi?
Azerbaycan'da bir şair var idi. Baba Pünhan rahmete gitti. Allah rahmet eylesin. Onun bir şiiri var idi. İç Pünhan'ın gününde, Pünhan da iç gününde. Molla rejimi iç gününde, Ermeniler de Molla rejiminin gününe düştüler. Ve çünkü o rejimin iktisadi bir platforması yok idi ki Ermenistan'ı da xilas etsin. Ancak bunlar dünyanı zehirlemek için başlı oldular. Ermeniler bu 30 yıl ərzində Qarabağı işgal etmə sevdasından, tırnaq arası sevdası deyirəm, geri çəkilsəydilər, könüllü şəkildə torpaqları Azərbaycana versəydilər, Türkiye devletinin tək iş adamları, Azərbaycan devletinin iş adamları o günləri Ermənistanı Gürcüstana çevirmişdi. Və bunlar nə əldə etdilər? İqtisadi cəhətdən çətin durumdadılar. Ancaq xaricdə olan müəyyən Kardashian kimi lobbiçi özlərini adlandıran və yaxud ermeni diasporası kimi özlərini adlandıran insanlar varlandı və bilirsiniz ki Kardashian o kız ki var o da gündə bir qara adamlarla evlənir, onlara yedizdirir. Yəni Ermənistan bundan başqa bir şey kazanmadı. Əgər kazandıkları pul vardısa da onda ermeni kızları xaricdə ona bunu xaçlayırlar ki belə deyək, o kişiler gelip onlardan zülm alsın. Ermənistanın İrandan elde ettiği budur. Ve İran devletinin bu siyasi strategiyada, bu mövqeyde özünü de doğrudan uçurma apardı. Həqiqətən o torpaqda, mesela İran çalıştı, ermənilərlə bir yerde PKK'nı yerleştirsinler. Kürt milletinin adından, Kürt xalqının adından danışan aslında Kürt halkının adını dünyada biyabır eden radikal terrorçuları getirip Qarabağ'a yerleştirdiler. Ve orada onlara təlim keçdiler. İran, Livan'a veya başka yerlere gönderdikleri keşfiyatçılarını onları getirip Qarabağ'ın ərazisinde təlim keçdi. Yani ermeni ile bir yerde terror təxribatla meşgul oldular. Nəticədə ermeni ahalısı, arxı, ermeni devletinden üz döndürür, çok da yaxşı edirlər ve təzik edirlər ki, Azerbaycan devletinden dostluk münasibetleri güclensin. Siz bakmayın, bazı ermeni adından danışan politologlar, ne bileyim, durnağı arası siyasetçiler bu iddialardan el çekmir. Aslında halk onlara, millet onlara nifret edir. Doğrudan nifret edir. Necə ki, siz de Güney Azerbaycansınız, ben de Güney Azerbaycanlıyam. Her bir Güney Azerbaycanlıya veya İran adlanan ülkenin vatandaşına sual versen, indiki hal-hazırki rejimi, İran rejimini, Molla rejimine, münasibetiz ne? Ama deyir ki, mən zəhləm gedir ve o rejimin yüzüne tükürürler. O rejimin artık hiçbir değeri kalmayıp millet içerisinde. Ermənistanda da siyaset adından çıkış eden insanlara millet belə bakır. Millet dəfələrle bu iddiaları irəli sürürlər ki, bu təklifləri irəli sürürlər ki, biz Azərbaycanla əlaqələrimizi genişləndirmək istəyirik, Türkiyə ilə əlaqələrimizi genişləndirmək istəyirik. Və bilirsiniz ki, hətta bir müddət erməni xanımları küçələrə çıxıb ehtiraz edirdilər. Deyirdilər ki, Ermənistanda kişi qalmayıb və artıq erməni qadınlarına kişi çatmır. Biz istəyirik Azərbaycanla dostluq münasibətlərimizi. Yəni bütün səviyyələrdə, bütün dəyərlərdə onlar çox çətin durumdadırlar. Ona görə də Gürcüstan, təbii ki Gürcüstan məsələsinin və Bakı Ceyhanın Gürcüstandan keçmə planını Azərbaycanın keçmiş prezidenti rəhmətli Heydər Əliyev bugünkü strategiyanı görərək Gürcüstanla çox adamlar o vaxt deyirdi ki, bu Güney Azərbaycandan keçsin, Bakı Ceyhan bizə sərf etməyəcək. Amma görürsünüz, bugün Gürcüstan Azərbaycanın yanında dayandı. Və Gürcüstan təbii ki, böyük rol oynayır Azərbaycanın Avropa bir qapı kimi açılmasında. Türkiyə devlətinin iqtisadi layihələri günü-gündən çiçəklənir. Azərbaycan da eyni pozisiyadan çıxış etdi. Bu çox sevindirici haldır ki, çox vaxt insanlar bu 30 il ərzində çalışdı Azərbaycan rəhbərliyini təbii ki bu rejim tərəfindən və erməni keşfiyyatı tərəfindən gəlirdi ki Azərbaycan rəhbərliyi
Güneyliler tərəfindən, vətəndaşlar tərəfindən təhqir edilsin, tənqid edilsin və deyilsin ki, bunlar Qarabağı əldən verdilər. Bu, ruh düşkünlüyü yaratmaq istəyirdilər. Amma Azərbaycan devlətindən Türkiyə devləti qarşısına türkçülük strategiyası qoydu. Türkçülük strategiyasından farsçılıq strategiyası fərqlidir. Farsçılıq strategiyası, terrorçuluk strategiyası, türkçülük strategiyası bəşəriyyəti bağrına basan strategiyadır. Necə ki, bizim babalarımız Osmanlı o cümlədən, hətta biz Səfəvi dövründə də biz nəzər salsaq, hər zaman bütün millətlərə bu istiqamətdə baxın. Misal Səfəvi dövlətinin vaxtında devlət quruluşu nə idi? Əyalət və vilayət. Böyük əyalətlər, Xorasan, Fars, Azərbaycan devlət tərəfindən idarə olunurdu və vilayətləri verilirdi müəyyən, belə deyək, o kiçik xalqlara. Heç bir millətin dilini, düşüncəsini, ağlını əlindən almadı və farsçılıq mədəniyyəti, farsçılıq siyasi strategiyası, farsçılıq dili məhz o məktəbdə böyüdü. O, onlara haram olsun. Onlara Azərbaycan Türk millətinin, Türk millətinin onlara verdiyi o inkişafda ki, bu günləri onlar biz qılıncı bizim özümüzə çəkirlər, həqiqətən onun cavabını bir vaxt alacaqlar, çox tez vaxt alacaqlar. Və hətta Nadir Şah da Səfəvi prinsipi istiqamətində devlətin idarə edilməsində addım atdı. Nadir Şahın terroru necə oldu? Çünki Nadir Şah gördü ki, 25 min tacik var, fars var. Bunlar həmişə Nadir Şahın hər hansı bir devlətə, belə deyək, o devlətlərlə əlaqələr yaradırsa, Nadir Şahın bütün sirlərini satırlar. Və yenə bizim son devletimiz Fətəli Şahın dövründə də bu hadisələr baş verdi. Amma yenə də bunlar Səfəvi devletindən tutmuş bizim Qacar devletinə qədər o strategiya saxlanıldı. Heç bir millətin hüququ yeyilmədi. O zaman ki bizim insanlığımızdan, bizim dostluğumuzdan su istifadə edib hakimiyyətinizi əlimizdən aldılar. Farsçılıq və sasanicilik təfəkkürü İşe düştü bütün milletleri katlam etmek məqsədiyle. Nəticə nə oldu? Nəticə oldu ki, getdi xaricdə gebərdi. Onun yerine geldi bu birisi terrorçu. Bu da din adından, ümmetçilik prinsipiyle bütün milletleri bir araya gelerek İrançılığı saxlamaq istedi. Artık bu günler İrançılığı saxlamaq mümkün değil. Ve Erməni xalqı bilmelidir ki, Azərbaycan-Türkiyə devleti tamamıyla bütün milletlerin rifahı da yaşaması istiqamətində yola çıxıblar. Bu istiqamətdə iqtisadi layihəyə qoşulan insanlar, millətlər xoşbəxt yaşayacaq, qoşulmayan və bu iqtisadi layihəni görməzdən gələn, paxıllıq edən millətlər mütləq tarixin arxivinə görüləcəklər. Ona görə də rejimin narahatçılığı budur. Rejim bilir ki, əgər Azərbaycan iqtisadi cəhətdən inkişaf edəcəksə, Türk birliyi yaranacaqsa, bu təbii ki, Güney Azərbaycana sıçrayacaq. Güney Azərbaycanda Azərbaycan devleti müstəqilliyini əldə edəndən sonra Güney Azərbaycanda milli ruh göz qabağındadır. Qarabağ azad olunandan sonra milli ruh daha da çox göz qabağındadır. Düzdür, indiyə qədər çalışıb. Güney Azərbaycanlıları da bir-biri arasında fikir ayrılığı yaratsın, bir-biri arasında qarşı duruma yaratsın. İcazə verməsin, Güney Azərbaycanlıları birləşsin. Amma mən buradan üst taraf bütün Güney Azərbaycanlıları demək istəyirəm. Siyasi yaradıcılıq odur ki, çətin mövqeydə bir çıxış yolumuzu tapaq. Əgər Molla rejimin o təzyiqlərinə, o təxribatlarına biz qulaq asıb, bir-birimizi əzməklə məşğul olacaqsa, sırf düşmənin dəyərmanına sütəmiş olacaq. Çox sağ olasın Aslan bəy. Son olaraq verilişimizin də sonuna gəldik. Bir sual soruşmaq istəyirəm. Unutmasanız, keçən illər, bu günlər Güney Azərbaycanda 3 kərə möhtəşəm etirazlar oldu İranın siyasətinə ki, Ermənistandan himayət edir Azərbaycan-Ermənistan savaşında. Və Güneylilər bir terli bu işinə sabit elədilər ki, bir millətdilər və Azərbaycanın yanındadırlar üçün özlərini onun tərəfdarı yox, özü bilirlər. Sizcə bu indi bu haqlı 44 günlük savaşdan sonraki çoxunluq torpaqlar Azərbaycan coğrafisinə qayıtdı. Bu ildənin münasibətilə Güneylilər nə edə bilərlər bu bayramı və bu tarixi hadisə yaddan çıxmasın deyə? Özəlliklə Şuşanın
azad olunması hər bir kəs üçün bir bayram sayılır. Və biz de bu az qalır Şuşanın azad olma günlerine yakınlaşırıq. Cüneyllər və milli faallar, təşkilatlar ya başka müstəqil faallara ne tövsiyeniz olabilir, ne öneriniz vardı ki bu cümleyi yadda saxlayaq. Buyurun. Evvela sual öz teşekkürümü bildirirəm. Həqiqi mənada verilişin yekunu sonu olmasına bakmayarak çok güzel bir sualdır. Ama mən o ifadəyə razılaşmak istəmirəm ki, mən tövsiyə edirəm. Mən kiməm ki, Milli Hərəkatın qəhrəmanlarına, Güney Azərbaycanlarımıza, təşkilatlara tövsiyə edim ki, sizler bu işlerle məşğul olun. Ama tabii ki, müəyyən təklifler ileri sürebilirim. Bilirsiniz ki, bu bayram nəinki Kuzey Azərbaycanın bayramıdır. Bu, qeyd etdiyim kimi, dünyada yaşayan bütün Türk'ün bayramı. Ve Şuşanın adını siz çekerken, mən ister istemez insanın otomatik, yani ağlına gelir. Şuşa Azərbaycanın medeniyet evidir. Şuşa o tayın, bu tayın kızıl üzüğünün fırlayan taşıdır. Şuşa bizim varlığımızı tezahür ettirir. Bizim milli kimliğimizi, bizim milli medeniyetimizi, bizim kültürlü bir millet olduğumuzu, sivilli bir millet olduğumuzu dünyaya nümayiş ettiren bir şehirdir. Şuşadan Natavan çıktı, Şuşadan Üzeyir çıktı, Şuşadan Kan çıktı, Şuşadan Arif Babayev çıktı, Şuşadan birçok adını çekmediğimiz bizim medeniyet insanlarımız çıktı. Ve dünyada tanınmış rejissor Niyazi çıktı Şuşadan, Qaraqayev çıktı. Bu Şuşa gösterir ki, Azerbaycan milletinin milli kimliğinin tezahürüdür. Ve bilirsiniz ki, rejim son vaxtlarda bu təzyiqlərini dayandırır. Ve Azerbaycan devletine baskı gösterirler ki, danışıqlarda Azerbaycan devletinin Qarabağ'daki faaliyetine kölgə salmak istiyorlar. Yeniden Ermeni diasporası faallaşır. Ve tabii ki, Azerbaycan devletine en büyük destek, biz özümüze en büyük desteğimiz, məhz Şuşanın azadlık gününü bütün 50 milyondan çok Azerbaycan'ın bütün dünyada bayram edinler. Ne güzel olur. İndiye kadar biz Güney Azerbaycanları çağırırdı. Qarabağın azadlığıyla bağlı piketlere gelin, küçelere çıkın, etirazlar edin. Ne yaxşı olar teşkilatlar bir yerde beyanatlar vereler. Hem teşkilatların birliğini Tehran rejimi görsün. Hem teşkilatların bir arada olmasını düşmən görsün. Hem de milletimiz görsün ki, hakikaten bir millet kimi birleşebiliriz ve Şuşanın azadlığıyla bağlı bayram edilmesi istikametinde Güney Azerbaycan gençlerine ne güzel olar ki mesajlar verilsin, ne güzel olar ki beyanatlar verilsin. Ben düşünürüm bu Azerbaycan prezidenti için de, Azerbaycan devleti için de, Azerbaycan vatandaşları için de büyük bir destektir. Yani Azerbaycan bunu gösterir ki, Güney Azerbaycanlılar həmişə Azerbaycan devletinin sevinçli günlerinde, kederli günlerinde onun yanında olubdur. Ona göre de şu şeyle bağlı gerek ki Güney Azerbaycanlılar hususi təlimatlandırılsın. Ben buradan ancak rica edebilirim. Ümüküsülük ortadan kaldırılmalıdır. Ne manada? Herkes bunu devam ettirsin. Ama en azı Şuşa xətrinə, en azı milletimiz xətrinə, İnsanlarımız bir araya gelsin ve televizyalar, radyolarımız, sosyal şebekelerimiz seferber olunsun bir yerde Şuşanın azatlık gününün kaydedilmesiyle bağlı. Ve ben inanırım ki bu istikamette aslında siz büyük teşebbüs gösterebilirsiniz. Ben buradan sizden rica ederim, tanıdığınız bütün Güneylilerle bu alakaları yaradın ve bu dostlarımızı davet edin. Şuşanın azadlık gününe çok az kalır. Tabii ki yakın günlerde bu beyanat verilmelidir. Bu teşkilatlar bir araya gelip bu beyanatı hazırlamalıdır. Bu beyanat tek bir istikamette olmalı değil. Hem Azerbaycan vatandaşını tebrik etmek, Azerbaycan Cumhuriyetine bu mektup unvanlanmalıdır. Tabii ki başta Azerbaycan prezidenti olmak şartıyla. Bir de Güney Azerbaycanlılara unvanlanmalıdır ki Güney Azerbaycanlılar bunu bayram etsinler. Şimdi bu bayramı kim necə istəyir o formada edə bilər. Biri çıxıb küçədə oynaya bilər, biri evində şevli paylaya bilər, biri evində şənlik törədə bilər.
Sadece olan günü Azerbaycanlılardan ne istenilebilir burada? Onların versesi borcu ne olabilir? O şenlik günlerini herkes bir şekil nasıl sosyal şebekelerde paylaşsın. Bir şekil, her aile bir şekil paylaşsın. Ve bununla sosyal şebeke vasıtasıyla Tehran rejiminin ve Farsların terörçülük siyasi stratejisinin ve din adından suistifade ederek Sasanicilik imperatorluk hülyasına biz güzel cevap vermiş oluruz ve bu istikamette onları bir daha geri oturtmuş oluruz. Ona göre ben sizden teşekkür ederim. Sizden teşekkür ederim. Ben de hayır ederim. Lütfen bütün böyüklerimizle, insanlarımızla alakalar yaradın ve bu istikamette ben inanıyorum ki sizin büyük rolünüz olacak. Ve Azerbaycan Türk milleti gelecekte sizlere teşekkür edecek ki bu istikamete teşebbüs gösterin. Çok sağ olasın Aslan Bey. Teşekkür ederim sizin bu önerinizden, teşrifinizden de. Ben de umut ederim ki buradan bizi eşiden milletimiz, faallarımız, teşkilat mensupları ve her şahsı ki bizi eşitirler. Sizin bu teşrifize ve dostlarımızın buna desteği ümit ediriz ki bu Şuşa'nın azad olunmuşun dünyanın başa başında özellikle güneyde ve kuzeyde bir bayram kimi sanıp ve bu şenliğimizi dünyaya paylaşaq. Verilişimizin sonuna geldik. Çok teşekkür ederim sizden ki bu programımıza katıldınız ve değerli fikirlerinizi bizimle paylaştınız. Aziz izleyicilerimiz bizimle Skype vasıtasıyla bağlanmıştı. Kanada'dan Sayın Aslan Bey İsabəyli siyasi təhlilçi yorumlarını Azerbaycan-İran münasibetlerine ve Qarabağın azad olunmuş hakkında danışıklarımız oldu. Umut edirəm ki, bu veriliş de sizin için faydalı olsun. Gələn verilişlere kadar özünüzü yaxşı baxın, kalın sağlıcakla.